Отам була пожежа, туди прийшовся удар, і там погоріли люди. 23 may Rusiya-Ukrayna müharibəsinin növbəti qanlı səhifəsi kimi tarixə düşdü. Rus ordusu atdığı S-300 və S-400 tipli raketlər ilə Xarkivdə yerləşən mətbəyə zərbələr endirdi. Nəticədə mətbədə 5-i qadın olmaqla 7 nəfər həyatını itirdi, 20 nəfər isə yaralandı. Hadisə günü mətbəyinin direktoru Tatyana Grinyuk ilə həmsöhbət olduq. Otam bula pojeja, tudi prişovsa udar. Bax, orada yanıqın idi, zərbə oraya gəlmişdi. Və insanlar yandı. Xilas edicilər 2 saat ərzində onları çıxartdılar. Xilas edicilər də əvvəl gələ bilmirdilər. Çünki yenə raket atırdılar. Sonra gəldilər. Bura isə çox tüstülü idi. Çünki burada kağızlar yanırdı. Söndürürdülər. Və ən axırıncı yaralını biz tapdıq. Artıq tam söndürmüşdülər. Və onda bir qız da tapdılar. Вже коли все погасили, тоді знайшли ще одну дівчину. Hadisədən bir neçə gün sonra xəstəxanada müalicə alan yaralı mətbə işçilərinə baş çəkdik. Zərər çəkmişlərdən Klimenko Svetlana bildirir ki, əksər işçiləri Xanam Marova mətbəni vurmaq ilə Rusiya nəyə nail olmaq istəyirdi, anlamır. Onların məqsədi nə idi ümumən? Biz ümumiyyətlə mətbəyə belə bir hücum olacağını gözləmirdik. Onların mətbəyə niyə narahat edir ki? Başa düşə bilmirik. Мы даже не знаем. Raket zərbələrinin nəticəsində uzun illər tanıdığı dostlarını itirən Olena Lupak isə hadisənin təsirindən hələ də çıxa bilməyib. Bizə 2 raket zərbəsi endirdilər və bizim bir çox zərər çəkənimiz var. Biz tam mülki müəssisəyik, kitablar çap edirik, bədii və uşaq kitabları. Hamısı yaxın idi. Bütün həlak olan kim var idisə, hamısı doğma həmkarlarımız idi. Həlak olanların 7-si də hamısı doğma idi. Bir yerdə gözəl çalışırdıq. Hər 7-si həm oğlanlar, həm qızlar. Dağıntılar altından son anda çıxarılan Lyudmila Kudina yalnız təcili yardım maşında ayıldığını xatırlayır. Dəftərlə yanmağa başladı. Sonra nə oldu xatırlamıram. Sonra arxaya doğru sürünərək çıxırdım. Sonra isə təcili yardım maşında ayıldım. Və dedilər ki, ikinci də olub. Ondan sonra çox adam həlak oldu. Günün sonunda xəstəxananın baş direktoru vəzifəsini icra edən Sergey Vragov ilə söhbətimiz isə partlayış səsləri və havadan müdafiə siqnalı ilə yarımçıq qaldı. Ato oçi. O, пожалуйста, бачите, прилёт идёт. Вот це зараз, так? Да, це зараз, ти пиши бабку. Вот якраз під час съёмки. Hal-hazırda bizim çəkilişimizin zamanı yanımıza arasa deməli, raket zərbəsi endirildi.